Ermənistan 44 günlük müharibə zamanı Qarabağa yerləşdirdiyi silahlı qüvvələrini oradan çıxarır. Qafqaz Info İstinadlı xəbər verir ki, bunu Ermənistanın Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryan Armen Press-ə müsahibəsində deyib. Onun sözlərinə görə atəşkəs rejiminin yaradılması və Rusiya sülhməramlı kontingentinin yerləşdirilməsindən sonra bölgədən Ermənistan silahlı qüvvələrinin bölmələrinin çıxarılması olduqca təbii haldır. Qriqoryan qeyd edir ki, sözgedən bu proses artıq başa çatmaq üzrədir və sentyabrda tam olaraq yekunlaşacaq.